Salam əziz xanımlar, kanalıma xoş gəldiniz. Mən bugün sizlərə çox gözəl, dadlı bir salat hazırlamaq istəyirəm. Artıq bilirsiniz ki, Novruz bayramımız yaxınlaşır, çərşənbələrimiz gəlib və bunun üçün nə eləmək lazımdır? Əlbəttə ki, dadlı, çox gözəl bir salat hazırlamaq lazımdır. Süfrələrimiz üçün təqdim etmək lazımdır, həm də vacibdir. Ümid edirəm ki, siz bu salatımı bəyənərsiniz. Göbələk salatı edəcəm mən bugün. Bunun üçün mən zirə göbələyindən istifadə edirəm. Zirə göbələyi bir paket istifadə edəcəm və kartof və markovdan istifadə edirəm. Hərəsindən 5 ədəd və 2 ədəd təzə xiyardan istifadə edirəm. Və bunun üçün mənə toyuğun döşəti də lazımdır. Və 2 ədəd bolqar biberdən istifadə edirəm, petruşkadan və mayonezdən, simetandan və konservləşdirilmiş qarğıdaldan istifadə edirəm. Əlbəttə ki, duz, istiot da yadımızdan çıxmır. İndi isə keçək salatımın hazırlanma qaydasını. Əvvəlcə toyuğumuzun döşətini xırda dilimlərə bölürük və qaynamağa qoyacağım az su ilə və tam bişdikdən sonra ətimizi soyudub didəcəm. İndi isə kartof və markoflarımızı dilim şəkli soyuruq və dilim şəklində doğrayırıq və sonra isə kubik formasında xırda doğrayaraq suya atıb azacıq, yəni tam bişməmiş qaynadaraq götürürük. İndi isə əziz xanımlar, 5 ədəd yumurtanı yaxşıca qaynadıram, bişirirəm. Ağı tam bişənə qədər qaynayır, çünki sarısından yox, mən ağından istifadə edəcəm. İndi isə əziz xanımlar, mən uzun sop formada doğradığım markoflarımı gördüyünüz kimi əziz xanımlar, mən soyulmuş, doğranmış və yuyulmuş göbələyimi qaynamağa, bişməyinə qoyuram. Əziz xanımlar, mən bolqar biberlərimi də uzun sop formada doğradım. Artıq hazırdır. Yumurtalarımızı da bu cür uzun sop şəkildə doğrayırıq. Çox nazik doğramırıq. Çünki salat bir-birinə qarışdıqda biraz dən-dən olanda daha yaxşı olur. Bir-birinə qarışıb əzilmir. Gördüyünüz kimi artıq göyümü də xırda-xırda doğradım. Göyümüz də hazırdır. Əziz xanımlar, mən xiyarı da uzun sop formada doğradım. İndi isə bir quru dəsmalın üzərinə sərəcəm. Çünki sulu olduğu üçün suyunun dərilməsini gözləyəcəm. Çünki əgər sulu olarsa, salata qarışdıran zaman, yəni bir-birinə qarışdıran zaman salatımıza su verə bilər. Bu da heç də yaxşı deyil. Bunun üçün əvvəlcədən bunun suyunu alırıq, sonra isə salatımıza qarışdırırıq. Artıq göbələyimiz də bişdi və hazır vəziyyətdədir. Əziz xanımlar, gördüyünüz kimi mən bütün ərzaqlarımı hazır etdim. İndi isə mən bunu dərin bir qaba tökəcəm və duzunu, istiotunu, mayonezini, simetanını da əlavə edib qarışdıracam. Duzunu, istiotunu zövqə görə tökə bilərsiniz. Artıq ərzaqlarımı qarışdıracam və hazır edəcəm. Xanımlar, mən artıq doğradığım ərzaqlarımı baxın, bu cür bir qazana tökdüm. İndi isə konservdən çıxarılmış qarğıdalımızı yaxşıca süzdüm. İndi isə qarğıdalımızı əlavə edirəm. Və indi isə duzumuzu, istiotumuzu və mayonez və simetan isə yəni tökürük və baxırıq tam, yəni qarışana qədər, yəni çox da quru olmasın. Qarışdırırıq və zövqə görə tökürük mayonezimizi, simetanımızı. Tökək və qarışdıraq. Tökdüm mayonezimizi və simetanımızı. İndi yaxşı-yaxşı qarışdırırıq.
Əziz xanımlar, artıq mənim salatım, göbələk salatım hazırdır. Əgər videomu bəyənsəz, kanalıma abunə olmağı unutmayın. Hələlik, sağ olun dostlar.